Ötən əsrin 80-ci illərində Azərbaycan estradasında populyar mahnıların müəlliflərinə baxanda görürük ki, 3 bəstəkar dominantlıq edir. Eldar Mansurov, Faiq Sücəddinov və Cavanşir Quliyev. Hər üç sənətkarımız, bəstəkarımız bugün də sağdırlar, onlar yaşayırlar, yaradırlar. Bəstəkar Eldar Mansurovu yada salaq və onun Vahid Əzizlə olan tandemindən doğan, yaradıcılıq əməkdaşlığından doğan bir çox mahnıları biz sizə təqdim etmişik. Onlardan daha birisi Sevgi Nəğməsi adlanır. Eldar Mansurovun Vahid Əzizin sözlərini yazdığı mahnıları vaxtilə Bülent Adaşova, Mübariz Tağıyev, Cəfər Behbudov, Frəngiz Rəhimbəyova kimi mahnıları ifadə edirlər. Yeri gəlmişkən, Sevgi Nəğməsi adlı mahnının da ilk ifaçısı 1989-cu ildə Frəngiz Rəhimbəyova olub. Çox gözəl bir nəğməni. Gəlin birlikdə yada salaq. You love.